Ailə məcəlləsinə nikaha girmək istəyən cütlüklərdən tibbi arayışın tələb edilməsi ilə bağlı qanunun qəbul edilməsindən 5 aydan çox vaxt ötüb. Ötən müddət ərzində İsmayıllıda nikaha girmək istəyən cütlüklər arasında aparılan tibbi müayinələr zamanı ciddi xəstəliklərə rast gəlinməyib. Rayon Mərkəzi Xəstəxanasından verilən məlumata əsasən, qanunun qüvvəyə mindiyi gündən bu vaxta qədər rayon üzrə 380 nəfər cütlük tibbi müayinədən keçib və onlardan cəmi 2 cütlük lüydə infeksion xəstəliyi aşkarlanıb. Ölkə patologiyası kimi çoxlu sayda az çox cütlüklərdə birində və yaxud bəzən ikisində talassemiya, irsi qan xəstəliyi, talassemiyanın daşıyıcısı aşkar olunmuşdur ki, bu haqda da biz cütlüklərə məlumat vermiş və onlara müvafiq tibbi məsləhətlər vermişik. Qeyd edək ki, əgər müayinə nəticələri neqativ olarsa, belə olanların ailə qurmalarının qarşısının alınmasına çalışılmır. Sadəcə həmin cütlüklərə sonradan yarana biləcək problemin qarşısını almaq məqsədi ilə profilaktik tədbirlərin görülməsi məsləhət edilir. Havva Qurbanqızı, Səadət Rəhimova, İsmayıllıdan günə doğru üçün.